Moskvada Bulat xüsusi təyinatlı dəstəsi də daxil olmaqla bir neçə polis bölməsi kriminal sxotkaya baskın təşkil edib. Xəbər verilir ki, keçirilən əməliyyat nəticəsində 59 nəfər saxlanılıb, çox sayda silah götürülüb. Luberetsk, Voskresenski və Kolomenski rayonlarından olan kriminal qruplaşmaların liderləri ilə Qafqaz etnik kriminal strukturlarından birinin nümayəndələrinin görüşü restoranda baş tutub. Məkanda yoxlama zamanı 20-47 yaş arası 59 nəfər olub. Onlar həbs edilib. Onlardan çoxu əvvəllər həbs olunublar. Şəxsi axtarış zamanı isə 15 travmatik silah, 5 karabin tüfəng və 15 bıçaq götürülüb, deyə hüquq mühafizə orqanlarının məlumatında qeyd olunur. Məlumata əsasən, bütün götürülən silahlar tədqiqata göndərilib. Nəticələrə əsasən, prosessual qərar qəbul olunacaq. Sxotkanın iştirakçıları daha əvvəl törədilmiş cinayətlərdə və qanun pozuntularında iştirakı olub olmadığını yoxlamaq üçün polis bölməsinə aparılıblar. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Вечно! Жизнь моя! Блять, моя!